Getirək. Əgər bu görüşdə Şamsul Varayev hesabı bərabərləşdirsə, o zaman təbii ki, komandamızın digər üzvlərinin Novruz Təmrəzovun, Xətan Qazyumovun və Əli İsayevin üzərinə düşən psixoloji yükü bir qədər azalda bilərlər. Onsuz da əsəblər tarıma çəkilib və meydan sahibləri, yarışın təşkilatçıları, belə demək olar ki, ev sahibləri bu turnirdə fəxri mükafatı əldən vermək fikrində deyillər. Artıq hakimlərin də tərəfkeşliyi dediyim kimi özünü büruza verməyə başlayır. İndi çox effektli bir fən və Azərbaycan pəhləvanı çətin vəziyyətə düşmüşdü. Sadiq Güdərziyə 3 xal verilir. Şamsul Varayev isə 1 xalla kifayətlənir. 3-2 hesab İran pəhləvanının xeyrinədir. İndi komandamızın üzvləri elə güləşməlidirlər ki, hakimlərin də deməyə sözü olmasın. Yenidən Sadiq Güdərzi xal qazanır və yenə də Şamsul Varayevi parter vəziyyətinə salır. 4-2 belə görünür. İran pəhləvanı ikinci hissədə hesabı bərabərləşdirə biləcək. Lakin bir qədər əvvəl qeyd etdiyim kimi, Şamsul Varayev də hələ məğlubiyyətlə barışan idmançılardan deyil və Dünya Kuboku uğrunda turnirdə ilk mərhələ yarışlarında 3 görüşün hamısını qələbə ilə başa vurub. Yəqin ki, indi də xalçanı məğlubiyyətlə tərk etmək fikrində deyil. İkinci hissədə doğrudur. Bir qədər çətin vəziyyətə düşüb, 2 xal fərqi ilə geridədir. Hissənin başa çatmasına artıq 20 saniyə qalır. İran pəhləvanı Salih Güdərzi isə indi bir qədər vaxt qazanmağa çalışır. Hiss olunur ki, bir qədər arxayınlaşmaq, özünə gəlmək üçün elə bu hesabla da qani olmaq fikrindədir və mübarizənin taleyini artıq 3-cü hissədə həll etmək niyyətindədir. Bəli, belə də olur, artıq son saniyələrdir və görüşün 2-ci hissəsi də başa çatdı. Məhəmmədxan Aracılov və Firdosi Umudov Şamsul Varayevə yenə də ürək dirək verirlər və bildirirlər ki, o hökmən bu görüşdə qalib gəlməlidir. 2-1 ümumi hesab İran pəhləvanlarının xeyrinədir. Şamsul Varayev və Sadiq Güdərzi 74 kg çəki dərəcəsində görüşün 3-cü hissəsi başlanır. 1-ci hissədə Şamsul Varayev, 2-ci hissədə isə Güdərzi qalib gəldi. Ümumi hesab bərabərdir. Görüşün qalibi Şamsul Varayev və Güdərzi növbə ilə fəndi tətbiq etməyə səy göstərdilər. Lakin hər ikisi cəld tərpənib fəndə imkan vermədi. Artıq 30 saniyə arxada qalıb. Hesab hələ aşılmayıb. Şamsul Varayev rəqibini aşıra bildi və bu fəndə görə 2 xal verilməlidir. Lakin hələ elektrotabloda bununla bağlı məlumat yoxdur. Yalnız indi bəli, Şamsul Varayev 2 xal qazanır və bu da çox böyük üstünlük ola bilər. İlk növbədə Azərbaycan idmançısı öz qüvvəsinə inamı hiss etməlidir. Salih Güdərzi isə məğlub olmaq fikrində deyil və sona qədər mübarizəni davam etdirir. Artıq 3-cü hissənin vaxtının tən yarısı keçdi. 2-0 Şamsul Varayev irəlidədir. Görüş dayandırılır. Çox ağır bir psixoloji məqam yaranıb. Azərbaycan idmançısı final görüşündə ümumi hesabı bərabərləşdirməyə, Salih Güdərzi isə İran komandasına daha bir qələbə qazandırmağa çalışır. Hiss olunur ki, artıq idmançılar müdafiəni tamamilə unudublar və indi yalnız qələbə haqqında düşünürlər. Şamsul Varayev yenidən rəqibini fəndə salır və daha 2 xal Azərbaycan pəhləvanının hesabına yazılır. İndi o Salih Güdərzinin kürəklərini də xalçıya sıxmağa cəhd etdi. Amma hiss olunur ki, bütün qüvvələr mübarizəyə sərf olunduğundan hər iki pəhləvanı yorulub. Azərbaycan pəhləvanı belə bir dramatik mübarizədə 5-0 hesabı ilə 3-cü hissədə irəli çıxır və daha 21 saniyə gözləmək lazımdır. Əgər indi Şamsul Varayev daha bir xal qazansa, o zaman yarış vaxtından əvvəl dayandırılmalıdır. Azadi İdman kompleksində isə ağız deyəni qulaq eşitmir. Tamaşaçıların hayqırtısı bütün salonda əks səda verir. Üçüncü hissə sona yaxınlaşır. Salih Güdərzi bir xal qazana bilir, lakin fərq çox böyüdü. 5-1 Şamsul Varayev irəlidədir. İndi son saniyələrdir və Salih Güdərzi artıq özü də hiss edir ki,
Heç nəyi dəyişə bilməyəcək. Görüşün vaxtı başa çatdı. Beləliklə, ümumi hesab yenidən bərabərləşir. 2-2. Çamsulvara Çamsulvarayev ağır mübarizədən ləyaqətlə çıxa bildi. Hesabın artırılmasına imkan vermədi. 2-2. Hər şeyi təzədən başlamaq lazım gəlir. 84 kilogram çəki dərəcəsində Novruz Təmrəzov və Reza Yezdani kəşfiyyat aparmadan çox fəal bir tərzdə mübarizəni davam etdirirlər və hələ hesab açılmayıb. İndi Novruz Təmrəzov rəqibini bir çətin vəziyyətə sala bilərdi. Fən tətbiq etmək üçün imkanlar tükənməyib, amma indi bu məqamda yenə də hakimlərin tərəfkeşliyi diqqəti cəlb edir. Novruz Təmrəzova bu fəndə görə 2 xal vermək mümkün idi, amma görüşün hakimləri yalnız Reza Yezdaniyə 1 xal verməklə kifayətləndilər. Məhəmmədxan Arasılov və Firdosi Umudovun təkidi ilə yenidən video lentin təkrarına baxır. Açıq-açıq görünür ki, Azərbaycan idmançısı belə fəndi tətbiq etmişdi və buna görə Beynəlxalq Güləş Federasiyasının nümayəndəsi, Hakimlər Kollegiyasının üzvü Dövlət Pırlıxanov da işə qarışır və Novruz Təmrəzova 2 xal verilir. Pəhləvanımız irəlidədir. 2-1 və 1-ci hissənin son saniyələridir. Daha bir fərq 3-1 hesab arasındakı fərq bir qədər də artır. İndi Novruz Təmrəzovun bu qələbəsi Azərbaycan komandasını hesabda ilk dəfə irəli çıxara bilər. Lakin İran pəhləvanı Reza Yezdani doğma şəhərdə öz azərkeşləri qarşısında əlbəttə ki, məğlubiyyət fikrindən çox-çox uzaqdır və o da öz komandasına uğur qazandırmaq niyyətindədir. Birinci hissə başa çatır. Novruz Təmrəzov 3-1 hesabı ilə irəlidədir. Respublikamızın milli komandasının baş məşqçisi Məhəmmədxan Aracılov və Firdosi Umudov onların həyəcanı ölçüyə gəlmir. Hesab bərabərdir 2-2. Novruz Təmrəzov Azərbaycan komandasını irəli çıxara bilər. Ümumiyyətlə, bu görüş necə nəticələnir, nəticələnsin, fərqi yox. Artıq demək olar ki, Azərbaycan pəhləvanları dünyanın güləş aləmini heyrətləndirdilər və İran İslam Respublikasının paytaxtı, güləşçilər məkanı kimi tanınan Tehran şəhərində Dünya Kubok uğrunda turnirdə qələbəyə layiq olduqlarını göstərdilər. Lakin bu qələbəni qazanmaq mümkün olacaqmı? Pəhləvanlarımız buna səy göstərirlər. Novruz Təmrəzov və Reza Yezdani arasında görüşün ikinci hissəsində hesab açılmayıb, buna görə püşk atmaq lazım gəlir və püşkün nəticəsində görə Azərbaycan pəhləvanı fəndi tətbiq etməlidir. Yarışın qaydalarına görə idmançının arzusu da bildirilir, rəqibinin hansı ayağından yapışmaq istəyir Novruz Təmrəzov. Reza Yezdaninin sağ ayağından tutaraq onu xalçadan kənara çıxara bildi və 1-0 hesabı ilə qələbə qazandı. Azərbaycan idmançıları ilk dəfə hesabda irəli çıxdılar. 3-2. Novruz Təmrəzov, Çamsulvara Çamsulvarayev və Zəlimxan Hüseynov hər yerə bir qələbə qazanıblar. Bu qələbələr sayəsində Respublikamızın milli komandası Dünya Kubok uğrunda turnirin finalında irəli çıxır. İndi isə 96 kilogram çəki dərəcəsində Xətak Qazyumov və Səid İbrahimi qarşılaşırlar. Görüşün əvvəlində Səid İbrahimi rəqibini parter vəziyyətinə salır. 1-0 hesab onun xeyrinədir. Xətak Qazyumov əgər bu görüşdə qalib gəlsə, o zaman sonuncu final yarışının 120 kilogram çəki dərəcəsində mübarizənin nəticəsinin heç bir əhəmiyyəti olmayacaq. Xətak Qazyumov Azərbaycan komandasını vaxtından əvvəl Dünya Kubokunu qazandıra bilər. Lakin birinci hissə davam edir. Hələ ki, hesab 1-0 Səid İbrahiminin xeyrinədir. Dramatik bir mübarizə gedir. Xətak Qazyumov rəqibini xalçadan kənara sıxışdırmağa səy göstərir. Əgər buna nail olsa bir xal qazanacaq, amma Səid İbrahimi əks fəndlə Azərbaycan pəhləvanını çətin vəziyyətə saldı və bu fəndə görə İran pəhləvanına daha bir xal verilir. 2-0 Səid İbrahimi irəlidədir. Birinci hissənin başa çatmasına artıq saniyələr qalır. Belə demək olar ki, Səid İbrahimi bu hissədə qələbəni təmin edib. Yəqin ki, Xətak Qazyumov ikinci hissədə hesabı bərabərləşdirmək haqqında düşünməli olacaq. Artıq son saniyələrdir və hakim görüşü dayandırır. Birinci hissə başa çatdı. Xətak Qazyumov
ilk 3 görüşte grup yarışlarında bir qayda olarak mübarizədən qalib çıxırdı, ama indi final görüşünde həll edici məqamda çətinliyə məruz qalıb. Çox dramatik bir mübarizəni izləyirik. İki dəfə İran pəhrəvanları hesabda irəli çıxdılar. 1-0 və 2-1. Lakin hər iki dəfə Azərbaycan güləşçiləri hesabı bərabərləşdirməyə özlərində qüvvət tapdılar. 1-1 və 2-2. Nəhayət Novruz Təbrəzov Azərbaycan komandasını hesabda irəli çıxartdı. Reza Yezdanini məğlubiyyətə uğratdı. 3-2 hesab komandamızın xeyrinədir. Xətab Qazyumovla Səid İbrahimi arasında görüşün ikinci hissəsi gedir. Xətab Qazyumov özündə qüvvə tapıb ayağa qalxa bilsə, çox effektli bir fəndi tətbiq etmək mümkün olar. Lakin nəzərə almaq lazımdır ki, rəqib heç də təcrübəsiz deyil. Səid İbrahimi kimi tanımış pəhrəvan belə vəziyyətlərdə də fənd tətbiq etmək üçün imkanlar arayır və indi hakimlər idmançıların bu fəndlərini qiymətləndirirlər. 2-1 Səid İbrahimi qələbə qazanır. Son saniyələrdə Xətab Qazyumov Səid İbrahimini parter vəziyyətinə saldı. Lakin bundan bir qədər əvvəl İran güləşçisi irəli çıxmağa imkan tapdı. Doğrudur, bu vəziyyətdə də hakimlərin qərarı heç də bir mənalı qarşılanmadı. Yenə də tərəfkeşlik meyillərini müşahidə etdik. Hesab bərabərləşir. 3-3 indi hər şey sonuncu görüşdə həll olunmalıdır. 120 kg çəki dərəcəsi Əli İsayev Azərbaycan güləşçisi göy triko və Fərdin Məsumi İran pəhrəvanı qırmızı triko görüşü ilk saniyələrində hesab açılmayıb, idmançılar fərd tətbiq edə bilməyiblər. Əli İsayev bir qədər gözləyir və Məsumi də eyni üslubda güləşir. Təbii ki, burada artıq Dünya Kubokunun bir addımlığında hər iki pəhrəvan qələbə haqqında düşünür və səhifə yol vermək istəmir. Onların ehtiyatla güləşmələrini də ilk növbədə bu amillə izah etmək lazımdır. Əli İsayev fərdi tətbiq edir, amma özü çətin vəziyyətə düşür. Fərdin Məsumi əks fərddə Azərbaycan pəhrəvanını parter vəziyyətinə salır. 2 xal və üstəlik 1 xal parter vəziyyəti üçün 3-0 və elə bu məqamda İran İslam Respublikasının prezidenti Mahmud Əhmədinəcad Azadi İdman Kompleksinin tribunalarında görünür. Təbii ki, ölkə başçısının yarışda iştirakı Dünya Kubok uğrunda turnirə başqa bir övqat gətirir və İdman Sarayının tribunalarında iki qat canlanma yaradır. Birinci hissə başa çatır, 3-0, İran pəhrəvanı qalib gəlir. Əli İsayevin işi heç də asan olmayacaq. Lakin Firdosi Umudovla Məhəmməd Xan Arasılov bildirirlər ki, mümkün olmayan demək olar ki, heç nə yoxdur. Əli İsayev bu görüşdə qalib gələ bilər. O bacarmalıdır. Nə qədər çətin olsa da bu işin öhdəsindən gəlməlidir. Fərdin Masumi daha bir fərd tətbiq edir və yenə də parter vəziyyəti. Azərbaycan pəhrəvanı Əli İsayev yenə də çətin vəziyyətə düşür. 1-0 Məsumi irəli çıxır. İkinci hissənin bitməsinə 48 saniyə qalır. Hələ vəziyyəti düzəltmək mümkündür. Mübarizə davam etdirilir. Əli İsayev və Fərdul Məsumi. Birinci hissə İran pəhrəvanının qələbəsi ilə başa çatıb. İkinci hissədə də hesab onun xeyrinədir və Əli İsayev gözəl fəndlə rəqibinin kürəklərini xalçaya sıxmağa nail olur. Çox effektli bir fənd, sinə üzərindən aşırma fəndi. Hakim bu fəndə görə Əli İsayevə 3 xal verir, lakin Azərbaycan pəhrəvanı bununla kifayətlənmək fikrində deyil təbii ki və hakim də bildirir ki, artıq Məsuminin kürəkləri xalçaya sıxılıb və görüşüb dayandırmaq olar, amma yarışı idarə edən hakimlər isə referi ilə razılaşmırlar. İkinci dəfə yenə də hakim bildirir ki, görüşü dayandırmaq olar. Azərbaycan milli komandasının məşqçiləri də öz etirazlarını bildirirlər. Gəlin fraqmentin təkrarına baxaq. Əli İsayev çox gözəl, effektli.